Salam, hər vaxtınız xeyir olsun. Əziz və hörmətli Kanal 3 izləyiciləri, Kanal 3 efirində Açıq Söz proqramının növbəti buraxılışı ilə efirdəyik. Əziz izləyicilər, bugün nə qədər ağırlıq da olsa, acı reallığımızdır şübhəsiz ki, şəhid və qazilərin problemlərindən danışacaq. 44 günlük savaşdan artıq 8 ay arxada qaldı. Qazi və şəhid ailələrinin problemləri bitdi mi? Elə son 30 ildə şəhid olmuş İnsanların, qəhrəmanların, övladları, ailələri hansı problemlərlə üzləşirlər? Bugün istər 1-ci Qarabağ savaşında, istərsə də ki, 44 günlük savaşda qazi olanların problemləri bitdi mi? Dövlət bu məsələyə münasibəti nə dərəcədədir dövlətin, yəni yerli, xüsusilə yerli orqanların? Yəni son günlər bununla bağlı çox nigaran edici, narahat edici xəbərlər almaqdayıq. Elə bütün bu məsələləri aydınlıq gətirməkdən ötürü, Şəhid övladı Ümid Partiyası sədrinin müavini Tamila Qulamini bugünkü verilişimizə dəvət etmişik. Bizimlə olun, bizdən ayrılmayın. Tamila xanım, xoş gördük. Çox təəssüflər olsun ki, biz sizi məhz bu mövzuda verilişimizə dəvət etmişik. Mən istəyərdim ki, elə aylardır, bəlkə illərdir şəhid ailələrinin, qazilərin problemləri ilə bağlı hər zaman ölkədə həyəcan təbli çalan bir siyasətçi kimi ümumiyyətlə ölkədə şəhid və ailələrinin və qazilərin problemləri haqqında ilk öncə belə bir sualla müraciət edim ki, durum necədir? Aşağı yuxarı biz də bilirik, amma bir də sizin tərəfinizdən dəyərləndirməni istəyirik. Mən də öncəliklə sizə dəvət üçün təşəkkür edirəm. Kanal 13 izləyicilərini salamlayıram. Təşəkkürlər. Təəssüflər olsun ki, müharibənin hələ də bitmədiyi bir dönəmdə bizdə şəhid ailələri və Qarabağ qaziləri problemləri var. Təəssüf ki, 44 günlük savaşdan sonra, qazandığımız zəfərdən sonra belə, yəni bizim yarımçıq qalan, nəzarətimizdə olmayan torpaqlarımız var. Xocalı var, Əsgəran var, Xankəndi var, Xocavənd var. Yəni, bu torpaqlarımız var hələ də və bu xalqın övladları yenə də o torpaqlardan narazı bir narahatlıq keçirəcək bir səviyyədə gözləyirlər ki, görəsən, yenə də mi müharibə olacaq, yenə də mi qarşı durma olacaq Azərbaycan-Ermənistan arasında. Yəni, problemlərimiz çoxdur. Buna görə də hakimiyyət nəzərə almalıdır ki, növbəti dəfə biz 2-ci Qarabağ savaşı deyirik. Allah eləməsin ki, növbəti savaşları olsun bizdə. Sadəcə olaraq, hakimiyyət nəzərə almalıdır ki, şəhid ailələrinə qayğını göstərmədikcə, Qarabağ qazilərinə qayğı göstərmədikcə, bütün bunların hər biri aqressiyaya çevrilə bilər. Bugün bölgədə, Cənubi Qafqazda Azərbaycan dövləti üçün də təhlükəli bir məqamdır. Azərbaycan dövləti bunun üçün, Azərbaycan hakimiyyəti, mövcud iqtidar daxildəki problemləri həll etməlidir. Tamam, anladım, illərdir ki, vətəndaşların problemlərini, sosial vəziyyətlərini, siyasi-iqtisadi problemləri var insanlarımızın, söz azadlığında problemlərimiz var, məhkəmələrdə problemimiz var, Milli Məclisdə, bələdiyyədə xalqın sözünü deməyən insanlar var, məmurlar xalqın səsini eşitmirlər, xalqın mənafiyini müdafiə etmirlər. Ancaq həssas bir məqamdakı şəhid ailələri və Qarabağ qaziləri, mən buradan bir şəhid övladı kimi deyil, xalqın, vətənin, millətin dərdinə şərik ola biləcək və onların problemlərinin həlli üçün çıxış edən bir vətəndaşam, bir siyasətçiyəm. Yəni, bunu kənara qoymaq lazımdır. Baxın, 1992-ci ildə şəhidlərimiz var idi 1-ci Qarabağ savaşında. Hələ onların belə bugünə qədər problemləri həll olmur, onların ailələrinin problemləri həll olmur. Nə qədər Qarabağda döyüşənlərimiz var, hələ də onlar qazili veteranlıq statusu almayıblar. Təsəvvür edirsiniz, bu necə bir dəhşətdir və dövlət bunun tərəfindən hakimiyyət düşünür ki, büdcəsinə ziyan vurmasın. Nə qədər Qarabağ qazilər var, hətta 44 günlük savaşdan sonra belə bizə müraciət ediblər, Qarabağ qaziləri müraciət edirlər ki, biz veteranlıq vəsiqələrimizi ala bilmirik. Bu yaxınlarda bilirsiniz ki, Dövlət Təhlükəsizlik Xidməti hətta Müdafiə Nazirliyinin hərbi hospitalında bir əməliyyat keçirdilər. Həmin əməliyyat nəticəsində tutuqlananlar oldu. İndiyə qədər müəyyən cəbhə bölgəsində olan qazilər var idi ki, onlar müraciət edirlər ki, bizi hərbi hospitalda çox incidirlər. Təsəvvür edin, nə arayış verirlər sığorta pulunu almaq üçün, nə bir şey. Yəni, böyük bir əziyyət çəkirdilər. Müraciət etdilər, dəfələrlə biz də müraciət etmişik aidiyyatı qurumlara ki, veteranların vəsiqələri verilməlidir, şəhid ailələrinin yəni statusları tanınmalıdır. Sadəcə, təəssüf ki, iqtidar yenə həminki iqtidar olduğuna görə biz fərqli bir nəticə gözləyə bilmirik. Amma yenə də bütün hallarda vətəndaşların, ümumilikdə vətəndaşın problemini həll etmirsənsə, həssas bir məqamda, həm də sənin çətin dövrdə olduğun bir məqamda Qarabağ qazilərinin və şəhid ailələrinin problemlərini bir mənalı şəkildə həll etməlisən.
bunu minnətlə etməli deyil. 3-5 şəhid ailəsini çıxardır, Qarabağ qazilərini çıxardır, təriflətdirir və biz bu nəticə yaradır. Artıq şəhid ailələrin də içində ayrı seçkilik yaradır. Şəhid ailələrinin bir-birinə qarşı agresivliyi olur, qazilərin. Biz bu cür hərəkətlərlə insanları da bir-birinin yəni üz-üzə qarşı-qarşıya qoymaq olmaz. Çox maraqlı bir tendensiya işarə etdiniz. Şəhid ailələrini qarşı-qarşıya qoyur. Son günlər media ilə şəhid ailələrini, təbii ki, mən mediyaya bütünlükdə aid etmirəm. Kimlər ki, həmin o üçüncü binadan ev almaq iddiasında idilər, fikrində idilər, onlarla şəhid ailələrini üz-üzə qoydu. Digər tərəfdən siyasi institutlarla digər siyasi institutları qarşı-qarşıya qoyur. Bəzilərini avtobusa mindirir, bəzilərini, nə bilim ki, pulla, parayla edir. Yəni, bunlar cəmiyyətdə mübahisəyə çevrilən mövzular olduğuna görə deyirəm. İndi ortada qeyri-hökumət təşkilatları ilə bağlı eyni şey var. Niyə iqtidar parçalayır bu insanları? Niyə şəhid ailələrinin bəzilərini özünün, üzr istəyirəm mən izləyicilərimizdən də, o ailələrdən də, bəzi şəhid ailələrinə yaraşmayan tavırların şahidi olur, davranışların şahidi olur ki. Yəni, şəhidin məqamı o qədər ucadır ki, şəhid gəlib hakimiyyəti tərifləməyə ehtiyacı yoxdur. Hakimiyyət onu tərifləməlidir. Necə ki, bir qazimiz demişdi ki, qazi məmurun ayağına yox, məmur qazinin ayağına gedir. Niyə hakimiyyət şəhid ailələrinə, qazilərə bu münasibəti sərgilir sizcə? İdarə etməsində problemlər olan bir hakimiyyət hər zaman bu kimi əməllərə əl atır. O, Qarabağ qazilərini üz-üzə qoyur. Görün, nə dərəcəyə çatıb ki, vətəndaşı vətəndaşla qoydu, anladıq indiyə qədər. Siyasətçini siyasətçi ilə üz-üzə qoydu, jurnalisti jurnalistdən üz-üzə qoydu. Amma gəlib o durma, o məqama çatıb ki, bütün dəyərlərin pozulduğu bir zamandayıq. Şəhid ailələrini üz-üzə qoyur. Təsəvvür edin, şəhidləri ayla adlandırır. Aprel şəhidləri, digər şəhidlər, şəhidin dəmi ayı mı olur? Yəni, və təsəvvür edin, əgər bu 44 günlük savaşda hansısa bir şəhidə hakimiyyət tərəfindən ev verilirsə, qayğı göstərilirsə birinə, digər qayğı görməyənlər artıq başlayır ki, yaxşı, bəs bizə niyə o qayğını göstərmirlər? Bizim şəhidimizin niyə adı çəkilmir? Bizim şəhidlərlə bağlı niyə film çəkilmir? Və s. və ilaxırə. Qazilər də o cümlədən, bəzən qazilər deyir ki, kəş ki, mən də ölərdim, şəhid olardım, mənim də ailəmə qayğı göstərir. Yəni, biz o qədər qarışıqlıq var ki, hakimiyyət sadəcə olaraq bütün bunlarla iyrənc bir addımlar atır və insanları bir-birinlə qarşı-qarşıya qoyur ki, bizim başımız ona qarışsın, gündəmi dəyişsin. Baxın, gündəmdə bugün bizim, demək, nəzarətimizdə olmayan torpaqlarımız var. Bugün imkan vermir ki, biz o torpaqların üzərindən müzakirələr aparaq, efirlərimizdə o müzakirələr getsin, o torpaqlarımız necə olacaq, Rusiya sülh məramları gəlib yerləşdirilib, Azərbaycan nəzarətində deyil, Xankəndinə nə zaman gedəcək, Xocalıya və s. və ilaxırı. Yəni, bütün bu müzakirələri kənarda qoyur, Qarabağ qaziləri ilə, media işçiləri ilə, siyasətçilərlə hər birini bir-birinin üzünə qoyur, qarşısına qoyur. Qarşı durma yaradır, birinə cib müxalifəti verir, birinə digər müxalifət, birinə satqın deyir, birinə. Yəni, hər bir mövzu, istədiyi qədər mövzu var və təəssüflər olsun ki, biz də cəmiyyət olaraq hakimiyyətin o müstəvisinə çıxırıq. O müstəvisinə çıxırıq, başımızı ona qatırıq, hisslənirik, əsəbləşirik və biz necə artıq düşünürük ki, heç nə düzəlməyəcək. Belə də qalacaq və bütün bunlar hakimiyyətin ömrünü uzadır, mövcud iqtidarın ömrünü uzadır. Baxın, görürsünüzmü, Zəngəzur məsələsini ortaya atıblar, bu məsələlərlə biz bir mənalı olaraq yadımızdan Xocalı da çıxır, Xocavənd də çıxır və bu istiqamətdə hakimiyyət özünün siyasətini yürüdür. Sadəcə olaraq Azərbaycan dövlətinin müstəqilliyini qorumaq üçün deyil, Azərbaycan dövlətinin mənafiyyəni qorumaq üçün deyil, öz hakimiyyətinin ömrünü uzatmaq üçün çalışır. Necə düşünürsünüz? Son günlər Kəlbəcərdə, demək, savaş sərhəd bölgəsində lokal savaşların anonsları gəldi. Azərbaycan cəmiyyəti də bunu böyük həyəcanla izlədi. Nə düşünürsünüz? Belə olan şəraitdə Azərbaycan yenidən savaşa girə bilərmi? Ya bu psixoloji müharibədir? Nə həddədir bu? Necə düşünürsünüz? Əslində biz Ümid Partiyası olaraq yəqin kefirlərdən izləmişdiniz. Hakimiyyətə təklif vermişdik beton sədlərin çəkilməsi istiqamətində. Nə qədər ki, həmin beton sədlər çəkilməyəcək. Yəni, Fələstin, İsrail, Qəzəz olandakı kimi. Çin səddi də var idi, Berlin divarları var idi. Yəni, o problemlər həll olunana qədər həmin divarların çəkilməsi mütləqdir.
Təsəvvür edin, İqbal Ağazadə divarların çəkilməsindən bağlı təklif verdikdən bir həftə sonra Lavrov çıxış etdi ki, Azərbaycanla Ermənistan arasında sərhədlər olmamalıdır, hər şey şəffaf olmalıdır. Düz bir həftə sonra 2 iyulda İqbal Ağazadə səsləndirdi, 9 iyulda isə, iyunda isə, üzr istəyirəm, iyun ayında Lavrovun çıxışı oldu. Bəyanat verdi bununla bağlı ki, Azərbaycanla Ermənistan arasında heç bir sərhəd olmalı deyil və münasibətlər şəffaf olmalıdır. Bu münasibətlərin şəffaf olması ilə bağlı... Nədir o şəffaf münasibətlər? Şəffaf münasibətlərin nə olduğunu açıqlamadı, amma biz o şəffaf münasibətlərin olması üçün əvvəlcədən də 9 noyabrdan 10 noyabra keçən gecə imzalanan sazişdən həmən sonra təklif verdik ki, sülh müqaviləsi imzalanmalıdır Azərbaycanla Ermənistan arasında və Azərbaycanla Ermənistanın ərazi bütövlüyünün BMT-nin qətnaməsi çərçivəsində tanınması istiqamətində Ermənistan və Azərbaycan bir-birlərinin sərhədlərini qarşılıqlı ərazi bütövlüyünü və suverenliyini qarşılıqlı surətdə tanımalıdır. Yəni bununla bağlı biz hakimiyyətə təkliflər vermişdik. Mütləq şəkildə masaya 44 günlük savaşdan sonra masaya həmin sənədlər təqdim olunmalıydı. Amma təəssüflər olsun ki, 44 günlük savaşdan sonra Azərbaycan mövqelərini masada get-gedə itirir. Və bütün dünyanı qarşısına alır. Təsəvvür edin, xatırlayırsınız Ermənistanla Azərbaycan sərhədlərinin, daha doğrusu Azərbaycan sərhədlərinin bərpa olması istiqamətində köhnə xəritəsini ki biz bərpa edirdik. Həmin ərəfədə Ermənistan mediasında nələrə şahid olduq. Azərbaycan ordusu Ermənistana girir. Bununla bağlı artıq Ermənistan mediası bəyanatlar verməyə başladı. Qaragöl ətrafında. Qaragöl ətrafında, bəli. Həmin dönəmdə Fransadan, digər dövlətlərdən Azərbaycana qarşı bəyanatlar səslənməyə başladı. Azərbaycanın Xarici İşlər Nazirliyi isə susurdu. Makronun bəyanatından sonra Azərbaycan Xarici İşlər Nazirliyinin səsi çıxdı. Ya siz bütün bu siyasəti, xarici siyasəti doğru düzgün tənzimləməlisiniz. Təsəvvür edin, Azərbaycanda işğaldan azad olmuş torpaqlarımıza ancaq Azərbaycan prezidentinin köməkçisinin səviyyəsində həmin ərazilərə bizim demək diplomatik korpusun nümayəndələri gedir, səfirlər gedirlər, doğrumu? Amma xarici ölkələrdə məhz Fransanın özünü nəzərdə tuturam. Biz Fransada olan səfirin kimliyini ümumiyyətlə cəmiyyət olaraq tanıyırıqmı? Nə işlə məşğul indiyə qədər? Diplomatik korpus xaricdə lobbiçilik fəaliyyəti sıfır səviyyəsindədir. Nə tədbirlər təşkil olunur, işğaldan azad olmuş torpaqlarla bağlı ki, baxın, ermənilər oranı işğal edəndə nə vəziyyətdə qalıb, torpaqlarımızın işğalı ərəfəsində vandalizm nümayiş olunub həmin torpaqlarda. Azərbaycan xarici siyasəti aşağı səviyyədədir. Demək olar ki, sıfırın altındadır. Təmilə xanım, yeri gəlmişkən biz cəhbə bölgəmizdə jurnalistlərin getməsi, siyasi partiya sədrlərinin getməsi, nə bilim, ictimai fəalların getməsi, bununla bağlı kifayət qədər diskriminasiyanın şahidi olduq cəmiyyətdir. Yenə siz də özünüz də etiraf edirsiniz ki, şəhid ailələrinə qarşı da həmin ikili standartlar var. Media qarşı da həmin ikili standartlar var. Bir də son günlər diaspora fəallarına qarşı ikili standartların şahidi olduq. Avtobus, diaspora fəallarını yığdılar, apardılar, çox gözəl. Mən çox maraqlıdır, bunu sizdən soruşmaq istəyirəm, çünki siz siyasətçisiniz, siyasi partiya təmsilçisiniz. Bu kimi mesajların önəmi varmı? Məsələn, mən düşünürəm, mən uzun illər, bilirsiniz, diaspora ilə məşğul olmuşam. Bugün də fəaliyyətimin, jurnalist kimi fəaliyyətimin müəyyən hissəsi xaricdə yaşayan soydaşlarımızla bağlıdır. Mən hər zaman xaricdə konferanslara gedəndə, görüşlərə gedəndə deyirdim ki, elə biz deyib biz eşidəcəyik. Bizim konferans salonumuzda, məsələn, İsveçin parlamentinin nümayəndəsi olmalıdır. Bizim konferans salonumuzda Almaniyanın parlamentinin nümayəndəsi olmalıdır. Həmin cəmiyyətlərin təmsilçiləri olmalıdır. Bax, mənim bu dəfə diaspora fəallarının gedib orada Şuşada foto şəkilləri yaymaları çox gözəl. Öz torpağımıza getməyi mən təqdir edirəm. Amma bunun sizcə hər hansı bir beynəlxalq mesajı varmı? Bax, dediyiniz o tendensiyadan, diplomatik korpusun fəaliyyətindən, diasporamızın fəaliyyətindən, lobbiçilik fəaliyyətimizdən yola çıxaraq bu sualı sizdən soruşmaq istəyirəm. Əslində, diplomatik korpusun həmin torpaqlara, işğaldan azad edilən torpaqlarımıza nümayəndələri aparmaqları çox təqdir edici haldır. Bunlar xarici siyasət üçün normaldır. Yəni, bizim zətən istədiyimiz buydu. Təkcə bizim nümayəndələri deyil, xaricdə olan diplomatik korpusun, xaricdə olan səfirliklər, demək, Azərbaycanın xaricdəki səfirlikləri həmin ölkənin nümayəndələrini, aidiyyəti qurumlarda olan səlahiyyətli nümayəndələrini həmin torpaqlarda
səfərə gətirməli idi. Bəli. Məsələn, baxın, diasporda özünüzə qeyd etdiyiniz kimi ayrı seçkiliklər orada da nümayiş olundu ki, gedmək istəyənlər var idi, gedə bilmədilər və s. və ilaxilə. Biz bunu daxildə müzakirə edə bilərik, dartışa bilərik belə. Çünki xaric üçün heç bir fərq yoxdur. O nə bilir ki, məsəl üçün, Azərbaycan diasporasının dəvət etdiyi adamlarla Azərbaycan iqtidarının nə münasibəti var. Onu biz daxildə müzakirə edirik. Amma daxildəki müzakirə etdiyimiz belə diskriminasiyalar, ayrı seçkiliklər ki, edir Azərbaycan hakimiyyəti, onun məsələsi nə yerdədir? Problemlər hardadır, Rifət bəy? Bax, belə ayrı seçkiliklər edərkən, yenə də qeyd etdiyimiz kimi, bizi üz-üzə qoyur həmin adamlarla, hər birimizi üz-üzə qoyur. Sadəcə o torpaqlara kim ki getmək istəyir, o gedənlər haqqı tələb etmir artıq. Özü gedib deyə, sakit dayanır, mən getdim, gəzdim, gəldim. Ev alan jurnalistlər kimi. Yəni, amma başqaları ilə mən o torpaqlara gedə bilərəm, o torpağa getmək mənim haqqımdır. Necə ki, bizdən də partiyadan gedən var idi, sədrimiz də getdi. Bu, bizim haqqımızda o torpağa getmək fərqi yoxdur, hansı marşrutla aparsaydı getməli idik biz. Amma biz ora gedəndən sonra gəlib desək ki, yox, getməyin üstünə hakimiyyətin filan filan, hə, tamam, o artıq bizim də ayrı seçkiliyimiz olardı. Təəssüflər olsun ki, o torpaqlara getməyin müdafiəsində İstər siyasi təşkilatlar olsun, istər qeyri-hökumət təşkilatları, istər vətəndaş cəmiyyətləri, istər kütləvi informasiya vasitələri nümayəndələri olsun, gəlib sakit dayanırlar burada. Necə ki, qeyd etdiyiniz kimi, ev alan jurnalistlər kimi. Biz, bizə çatanda ayağımız daşa dəyəndə səsimizi çıxartmalı deyilik. Bir jurnalist o torpaqlara gedə bilmirsə, təsəvvür edin, o torpağa gedənə qədər asıb kəsir hakimiyyəti. Elə ki, ayağı o torpağa dəydi, o zaman sən demə, hər yer güllük gülüstanlığımız səsini çıxartmır, heç bir problem yoxdur, biz də getdik. Ya səbirli olun, hakimiyyəti belə tənqid etməyin, ya da ki, ora gedəndən sonra tənqidinizə davam edin, çünki ora getməyənlər də var. Yəni, biz hər birimiz vətəndaş olaraq o torpaqlara getmək istəyirik. Təbii ki, o başqa mövzuda artıq, biz istəyirik ki, orada bilirik ki, minalar var orada, adicə Ağdam kimi bir rayonda 97 min az qala hər insanın sayına olan minalar yerləşdirilmişdir. Təbii, biz də bilirik ki, orada minalar var, təhlükəli zonadır. Nə varsa, yolunda heç kəs getməli deyil. Bəli, yəni mən əhalinin yerləşdirilməsi tərəfdən deyirəm ki, tamam, bütün əhali gedəcək ora, vaxt gələcək, təhlükəsizliyimiz də təmin olacaq, vaxt gələcək, vaxt barədə heç biz o torpaqlara gedə bilmirdik. Hər bayramda deyirdik ki, o gün olsun biz bayramımızı həmin torpaqlarda keçirdək. Tamam, birdən hakimiyyət deyə bilər ki, vaxt barədə heç o torpaqlara gedə bilmirdiniz. Mən onun üzərindən həm də deyirəm ki, o torpaqlara gedə bilmirdik. Zəhmət çəkin, minalardan təhlükəsizliyin, insanların təhlükəsini sürətlə təmin edin ki, Ermənistan, baxırsınız mı, Dağlıq Qarabağ statusundan bağlı belə söhbət gedir, mövzu gedir. O mövzunu artıq qaldırmağa başlayıblar. Hətta Şuşaya, deməli, Amerika Birləşmiş Ştatlarının, Böyük Britaniyanın, Almaniyanın, Rusiyanın, Fransanın səfirlərinin getməməsinin nəticəsi nə demək idi? Onların cavabı bu idi ki, mesajı bu idi ki, biz hələ konflikti bitməmiş kimi qəbul edirik. Bəli. O konflikt hələ bitməyib, masada yenidən müzakirə olunmalıdır. Yəni, Azərbaycan hakimiyyəti nəhayətində anlamalıdır ki, daxilində və xaricində siyasətini doğru düzgün tənzimləməlidir. Tamilə xanım, qayıdaq ana mövzumuza. Bəli. Bugün biz şəhid ailələri və qazilərimizin problemlərindən başladıq. Yəni, o qədər qlobal problemdir, o qədər geniş problemdir ki, Qarabağdakı durumdan kənarda bunu tartışmaq olmur. Yəni, ölkənin xarici siyasətindən kənarda bunu danışmaq olmur, daxili siyasət də öz yerində. Bu şəhid ailələri və qazilərin problemləri ilə bağlı bir yaşat fondu da yaradıldı. Əslində, mən qazilərin etirazlarını şahid oldum ki, onlar fond deyil, dövlət komitəsinin yaradılmasını istəyirdilər, amma indi yaşat fondu yaratdılar, yenə də qayıtdılar insanların fərdi büdcəsindən alsınlar, yaşat fonduna cəlb edilsinlər. Bu doğru deyil. Sən hər gün bahalaşma eləyəcəksən, sən hər gün dövlətin insarında olan məhsulları, istər yanacaq olsun, istər işıq, qaz və digər enerji daşıyıcılar olsun, onların qiymətini qaldıracaqsan, yenə gəlib xalqa deyəcəksən ki, sən 10 manat ver, 3 manat ver, 5 manat ver. Hələ mənim məlumatıma görə, mən bunu izləyicilərimizin qarşısına deyirəm ki, rayonlarda imkanlı adamların qapısına polis gedib ki, bax, sən filan yerdə filan qədər mülkiyyəti var, 10 min manat həmin fonda köçür. Belə olmur. Sən belə bu şəhid məqamını, qazinin məqamının ülviliyini aradan aparırsan. Belə olmur. Sonra həmin polis, həmin məmur artıq şəhid ailələrinə qarşı aqressiya ilə doğulur. Bəli, bəli. Məsələ bilirsiniz mi nədir? Həmin o məmurların
büdcəsinin, zənginliyin olmasının səbəbi budur ki, onlar oligarxiya ilə məşğuldurlar. O məmurlar oligarxlardır və hakimiyyətin icazə verdiyi qədər oligarxiya ilə məşğuldurlar və hakimiyyətdən asılı vəziyyətə düşürlər. O məmurlar hakimiyyətdən asılı vəziyyətə düşəndə, hakimiyyətə lazım olan dönəmlərdə gəlir qapısını döyür, deyir ki, mənə bu qədər pul verməlisən, səsini də çıxartmayacaqsan, yoxsa sən mənə bu pulu verməsən, digər əmlakına əl qoyacam. Məsələ nədir? Məsələ budur ki, birincisi, dövlət bu yaşat fondunu yaratdıqdan sonra vətəndaşlarımızın vəziyyəti o qədər ağırdır ki, Rüfət bəy, siz özünüz bunu çox gözəl bilirsiniz. Bizə kifayət qədər qazilər müraciət etmişdi, yaşat fondu ilə bağlı. Demək, təsəvvür edin, mən bir nümunəni demək istəyirəm sizə. Qazi müraciət etdi ki, yaşat fondu mənə kömək etmir. Yaşat fondu ilə əlaqə saxladım. Dedim ki, bəs, dedi qazinin adı soyadı və sər və ilaxır. Dedim hamısını, dedi ki, bəs biz ona yardım etmişik. Hətta göndərdilər nə qədər yardım ediblər problemlərin həlli üçün. Zəng etdim qaziyə. Dedim, siz mənə deyərdiniz ki, sizin probleminiz olub, yaşat həll edib. Amma məsələ bir siz nədir? Qazi mənə dedi ki, mən nə etməliyəm? Çörək pulu tapmıram özümə. Yaşatın verdiyi pulu çörək almışam. Müalicəmə xərcləməmişəm. Dəhşət olan budur. Mən bilirəm ki, indi bizi izləyən Qarabağ qaziləri ilə, şəhid ailələri ilə bağlı bu problemi yaşayanlar olub. Adamlar harda pul gəlirsə, onu sosial öz probleminə həll edir, sərf edir, müalicəsinə deyil. Deyir, mənim pulum yoxdur, o pulu mənə verir, gedib dərman alıb, nə yiyəcəm? Dərmanı da atmaq üçün öncədən, ya əvvəldən, ya sonradan yemək yeməlisən. Əlbəttə. Yəni, deyir, mənim problemim var və yaxud da ki, maaş qaldırır sanki. Maaşlarla məyəm, qiymətlər, xərclər düz mütənasib demək bir-birinə? Yox, maaşlar bir dəfə qaldırılırsa, məsəl üçün, onun 10 qatını bazarlarda qiymətlər qalxır. O qiymətdən, yəni bilmirsən hansı problemlərdən danışasan ki, o problemlər həll olunsun. Bizim bütün sahələrimizdə problemlər var. Bütün sahədə, səhiyyədə problemimiz var, təhsildə problemimiz var. Bugün pandemiya dönəmində insanlar əziyyət çəkir, iki qat əziyyət çəkir. 44 günlük savaşdan sonra problemlərimiz artıb, üstəlik də pandemiya dönəmində. Bunun nəhayətində hakimiyyət anlamalıdır ki, mən o vətəndaşları bu qədər üzərimə qaldırmaqla nəyə nail olacam, nələr baş verəcək, xaricdə bu qədər problemlərimiz varsa, Cənubi Qafqazda bu qədər problemlərimiz varsa. Tamilə xanım, bir də rayonlarda xüsusilə icra hakimiyyətlərinin qazilərə, şəhid ailələrinə münasibəti hələ də o aqressiya davam etməkdədir. Xüsusilə Mingəçevirdə qazilərə qarşı zor tətbiq olundu. Zaman-zaman hələ də o Tərtərin icra başçısı qazilərə, şəhid ailələrinə qarşı öz o nifrət püskürən davranışını davam etdirir. Yəni, mən dəhşətə gəlirəm. Belə insan ola bilərmi? Tərtər qəhrəman şəhərdir. Tərtərdə belə bir insanın olması mənim üçün şəxsən təəccüb edicidir. Yəni, deyəcəklər ki, Tamilə xanımdan da Tərtərdə deputatlar namizəd olub. Yox, gerçəkdən. Müstəqim Məmmədov hətta efirlərdə də deyir ki, o Tərtərdən namizəd olub, seçilmədiyinə görə mənə qərar. Yox, hər halda... Ya adamlar çıxıb problemlərini deyirlər. Tərtərlə bağlı məlumatlısınız. Mən istəyərdim bu məsələnin kökü haqqında məlumat verəsiniz. Ümumiyyətlə, söhbət heç Tərtərdən də getmir. Niyə icra başçısı şəhid ailəsinə, niyə icra başçısı qazilərə bu cür münasibət göstərməlidir? Bəzi rayonlar var ki, orada gerçəkdən sayğılı münasibətin də şahidi olur. İndi bunu ədalət naminə deməliyik. Ad çəkmir, amma o var. Ad çəkərik, sonra deyərlər ki, azad media icra başçını təriflir. Yox, elə şey yoxdur. Var elə icra başçılarımız. İnsanlar biraz araşdırsalar, özləri də görərlər. Amma bu Tərtərdir, Mingəçevirdir və Göyçayda da elə bir analoji hal oldu. Nə baş verir? Niyə bu icra başçıları, bu məmurlar bu şəhid ailələrdən qarşı bu qədər acımasızdırlar, qazilərə qarşı bu qədər agresivdirlər? Bunun səbəbi nədir? Bilirsiniz, Rüfət bəy, icra hakimiyyəti orqanı təyinatlı orqandır bildiyimiz kimi. Prezident tərəfindən təyin olunur həmin icra başçıları. Xalqın yerdə sözcüsü kimi olur, millət vəkili. Xalq tərəfindən seçilən millət vəkili. Bu hakimiyyət ümumilikdə legitim hakimiyyət deyil, bu bir. Legitim hakimiyyət olmadığına görə, xalqın seçdiyi prezident olmadığına görə ümumilik götürəndə bu kimi problemlərin olması qaçılmazdır. İcra başçısı təyin olunur, tamam anladım, icra başçısı vəzifəsini layiqincə yerinə yetirmir. Bəs o rayonda Tərtəri götürək məsələn. Tərtərin millət vəkili Sahib Alıyevdir. Bəlkə 44... deputatı deyək. Yəni, olsun, deputatı deyək. Dırnaq arası millət vəkili deyək, tamam. Xalqın seçmədiyi dırnaq arası millət vəkili Sahib Alıyevdir. Sahib Alıyev birinci 44 günlük savaşda heç Tərtərdə görünmədi.
bilmiyorum harada şekil çektirip paylaşmıştı ki dedi bura Tərtər'de ama ben onu Tərtər'de görmedim. Sözcü olarak parlamentte halkın sözünü deyən milletvekilleri olmalıdır. Ama o parlamentte 99% halkın sesini almamış, hakimiyet tarafından təyin olunmuş deputatlar eyleşir. O deputatlar da həmin rayonlarda problemleri Milli Məclisdən səsləndirmədiklərinə görə ikisi birlikdə anlaşır icra başçısı ilə, nəyin müqabilində anlaşır, özləri bilirlər. Bir-birlərinin ayağını tapdamırlar, xalqın problemlərini səsləndirmirlər və xalqın səsini işidən olmur. Amma hakimiyyət də anlamalıdır ki, texnologiyanın inkişaf etdiyi bir dönəmdə kimsənin qarşısını ala bilməz. Canlı yayın açacaq, problemlərini səsləndirəcək, görəcək bir dəfə olacaq, iki dəfə olacaq. Artıq bu dəfələrlə olduqca onun qarşısını almaq mümkün olmayacaq. Bu cəmiyyətin qarşısını almaq mümkün olmayacaq. Bizə isə daxildə bugün qarşı durmaya lazım deyil. Çünki bizim sual altında olan, nəzarətimizdə, hələ də nəzarətimizdə olmayan torpaqlarımız var. Bugün bizim Kəlbəcər, Zəngilan, Qubadlı, bu hələ də bu problem, Laçın hələ də bu problemlərimiz dayanır. Biz oraya əhalimizi köçürdə bilməmişik, o problemlərimizi ümumilikdə həll edə bilməmişik. Bugün xalqın başını bura qatıb da dünya ölkələrini, xalqa verdiyin problem, yaratdığın problemlərə görə dünya ölkələrini də dünya ölkələrinin əlinə fürsət vermək lazım deyil. Bugün Azərbaycan hakimiyyəti, yenə də deyirəm, hər dəfəsində bunu qeyd edir ki, papağının qarşısına qoyub düşünməlidir. Mən hara gedirəm və nə edirəm mən? Dəfələrlə öz ritorikasında dəmir yumruqdan danışan ölkə prezidentisi ki, görmürmü bu şəhid ailələri incidilir, qazilərin problemləri var, icra başçısı dərəbəyliyi eləyir. Sizcə prezident görmür bunu? Mən onun görüb görmədiyini deyə bilmərəm. Seçkin orqandı, ona görə bəli, prezidentin görüb görmədiyini deyə bilmərəm. Amma mütləq şəkildə onun nədənsə xəbəri olmalıdır. Ona necə gedib çatdırırlar, əsaslandırma necə edirlər deyə bilmərəm. Amma bu qədər canlı efirlərin olduğu bir məqamda özü də qeyd edir ki, mən sosial şəbəkələri izləyirəm. Onu görməməsi, görürsə niyə problemlər həll olmur? Hətta onlar çıxır görməkdən əlavə, icra başçılarının öz başınalığından danışır, xalqa xidmət etməmələrindən danışır, barmaqla sirkələyir, tənqid də edir. Amma nəticə? Nəticə yoxdur. Və nəhayət, nə etməli? Bax, bir tərəfdə şəhid ailələrinin, qazilərin hər gün şüşən problemləri. Niyə şüşən deyirəm? Təbii ki, sən ölkədə bahalı eləyəcəksən, dizelin, benzinin qiymətini qaldıracaqsan, suyun qiymətini qaldıracaqsan, sonra gəlib enerji daşıyıcılarının, işığın, qazın qiymətini qaldıracaqsan. Özü mən bu ifadəni deməkdən də utanmıram ki, bu həyəsizcəsində insanları incitməkdir. Yəni, belə olur, belə olur. Və bunun müqabilində şəhid ailələrinin də, qazilərin də problemləri ona adekvat olaraq artacaq. Belə olan şəraitdə nə etmək lazımdır? Bax, bu böyüyüb şişib sosial partlayışa səbəb ola bilməzmi? Və nə etmək lazımdır? Təbii ki, ola bilər. Son sual olaraq. Biz nə etməliyik? Ölkədə siyasi institutlar, qeyri-hökumət təşkilatları, kütləvi informasiya vasitələri, vətəndaş cəmiyyətləri, ictimai-siyasi fəallar bir-biri ilə hakimiyyətin yaratdığı o qarşı durmada bir-biri ilə üz-üzə gəlməkdənsə birlik nümayiş etdirib demokratik mühit formalaşdırmalıdır. Bugün o şəhid ailələrinin problemlərini bu hakimiyyət həll etməyəcək. Qazilərin də problemlərini həll etməyəcək. Və mən buradan qazilərə müraciət edirəm. Siz ermənini ağladan nümayəndələrsiniz. Amma siz çıxırsınız efirdən, problemlərinizi ağlayırsınız. Maraqlıdır. Siz o torpaqları işğaldan azad etmişsiniz və təyinatlı orqanda, seçkili orqanlarda gedib orada insanlar çalıb-çağırıb oynayırlar. Kim ağlatsınlar indi onlar? Onlar ağlatmaqdansa yumruqlarını, onların hər birinin yumruğu dəmirdir. Onlar yumruqlarını masaya vurmalıdırlar, haqlarını tələb etməlidirlər. Çünki onların haqqıdır. O torpaqları işğaldan azad edən sizlərsiniz. Əyilməyin, sınmayın bu hakimiyyətin qarşısında. Haqlarını tələb edirlər, sonra qoçuları yığıb döyürlər qazilər. Baxın, qaziləri, qoçuları yığıb döyünür. Biz siz niyə? 3-5 nəfərlə olmur. Biz birləşib sivil qaydada haqqımızı tələb etməyi öyrənməliyik. Hə, təbii ki, gedib vuranda, dalaşanda, əsəbdən, hirsdən, aqressiyadan kimisə vuranda əllərinə fürsət düşəcək, deyəcək, o qarşı tərəf döydü, mən də döydüm. Amma daha biz baxırıq ki, o qazilərin birinin ayağı yoxdur, birinin gözü yoxdur, birinin qolu yoxdur və onlar əlillik dərəcəsi ala bilmirlər, Rüfət bəy. Özünüz şahidsiniz buna. Siz ağlamayın. Problemlərinizin həlli istiqamətində hüquqi yolla hakimiyyətdən tələblərinizi edin. Baxın, məsələ bir siz nədir?
bəzən baxırıq ki, hansısa qazinin problemi həll olan kimi çıxıb bir təşəkkür edir. Problemlərim həll oldu, artıq heç bir problemim yoxdur, yaxşıdır hər şey. Bu kimi ifadələr səsləndirəndə digər qazilərdə agresivlik yaranır. Hətta bugün sizin problemləriniz həll olunsa belə o sizin haqqınızdır. Bunun üçün kimsəyə təşəkkür etmək lazım deyil. O qədər ki, haqqını ala bilmir adamlar. Səlahiyyətli nümayəndələr yaxşı bir iş görəndə onlara təşəkkür edirlər. Bu, bunların vəzifəsidir. Onlar ictimai əsaslarla işləmirlər. Yenə də qeyd edirəm, bütün problemlərin həlli üçün demokratik mühit, mühit formalaşmalıdır ölkədə və bunu edən bayaq sadaladığım kəsimlər etməlidir. Seçki mühiti formalaşmalıdır. Ölkədə yenidən seçkilər keçirilməlidir, tələb olunmalıdır. Referendum keçirilməlidir, proporsional seçkilər keçirilməlidir. Yəni, daha doğrusu, bərpa olunmalıdır proporsional seçkilər. Məhkəmələr azad olmalıdır. Bütün bunları edə biləcək mövcud hakimiyyətdir. Biz mövcud hakimiyyətdən tələb edirik, amma onu etmir. Etmədiyinə görə də, etməyəcək də. Etmədiyinə görə də mütləq şəkildə bütün o sadaladıqlarım birlik nümayiş etdirməli və hakimiyyətin çıxardığı, ortaya qoyduğu müstəviyə çıxmalı deyillər. Biz bir-birimizi qırdıqca, bir-birimizə savaş elan etdikcə qalib gələn hakimiyyətdir. Çox təşəkkürlər. Mən təşəkkür edirəm. Əziz izləyicilər, bugünkü proqramımızın qonağı Azərbaycan Ümid Partiyasının sədr müavini Tamilla Qulami idi. Sağ olun, sağlıqla qalın. Tanrı vətənimizi, tamdırı, millətimizi qorusun. Təşəkkürlər. Sağ olun, təşəkkürlər.